gözdə uçuşan qara nöqtələr ciddi xəstəliklərin səbəbi ola bilər. Daha çox yaşlı insanlar bundan şikayət edir, çünki göz hərəkət etdikcə bu narahatlığa səbəb olur. Bəs uçuşan qara nöqtələr nədən yaranır? Bu məsələ ilə bağlı STV xəbərin qonağı olan bioloji təbabət klinikasının oftalmoloqu Kəmalə Mustafayeva danışıb. Görmə sahəsində olan uçan nöqtələr müxtəlif səbəblərdən yaranır. Bildiyimiz kimi bizim gözümüzdə şüşəvari cisim dediyimiz qatı, jelə bənzər struktur vardır. Həmin bu şüşəvari cisim yaş artdıqca jelə formasından çevrilir və həmin şüşəvari cisimdən müəyyən parçalar, hissələr ayrılmağa başlayır. Və bu da bizim göz önümüzdə qara uçan nöqtələr kimi görünür. Biz gözümüzü hərəkət etdirdikcə, qara nöqtələr də gözümüzlə birgə hərəkət edir. Daha çox pasiyentlər ağ fona baxdıqda, yaxud da səmaya baxan zaman bu uçan nöqtələri daha çox hiss edirlər. Əslində, bunlar zərərsizdir və heç bir müalicə tələb etmir. Çünki zamanla bizim beynimiz buna öyrəşir və pasiyentlər artıq qara nöqtələri görmədiklərini qeyd edirlər. Lakin hər zaman bu uçan nöqtələr zərərsiz və fəsadsız keçmir. Bəzən də bu ciddi xəstəliklərin xəbərçisi ola bilər. Belə ki, bizim gözümüzdə olan torlu qişanın qatlarının ayrılması, yaxud da ki, torlu qişada yırtıqlar olan zamanda həmin bu görmə sahəsində qara nöqtələr yarana bilər. Əgər bu yaşa bağlı dəyişikliklərlə bağlıdırsa, qeyd etdiyim kimi bu heç bir müalicə tələb etmir. Yox, əgər bu torlu qişada olan qatların ayrılması, yaxud da ki, torlu qişadakı yırtıqla bağlıdırsa, bu zaman təcili lazer müalicəsi yaxud da ki, cərrahi əməliyyat aparılmalıdır. Bu kimi şikayətləri olan xəstələrə həkim müayinəsindən keçmək tövsiyə edilir deyə oftalmoloq Kəmalə Mustafayeva bildirib.